Bakıda ər boşanmaq ərəfəsində olduğu arvadını bıçaqlayıb. Milli Az-Qafqaz-İnfoya istinadən xəbər verir ki, hadisə mayın 4-də Xətai rayonu General Şıxlınski bira ünvanında baş verib. Belə ki, 1991-ci il təvəllüdlü Nadirova Jaləni həyat yoldaşı Heydər Nadirov bıçaqlayıb. Qarın nahiyəsindən bir bıçaq zərbəsi alan qadın hazırda 3 saylı şəhər klinik xəstəxanasında müalicə olunur. Hadisi ilə bağlı əməkdaşımızla söhbətləşən qadın bildirib ki, o, ərindən 5 ay əvvəl ayrılıb və boşanmaq üçün məhkəməyə müraciət edib. Qadının iddiasına görə buna əri tərəfindən şiddətə məruz qalması səbəb olub. O, həyat yoldaşı tərəfindən dəfələrlə döyüldüyünü bildirib. Şalə Nadirova onu da bildirib ki, əri ilə boşanmaq barədə qərar qəbul etdikdən sonra evdən ayrılıb və kirayə qalıb. Buna baxmayaraq, həyat yoldaşı onun yaşadığı ünvanı tapıb və hadisə də məhz orada baş verib. Hadisədən sonra Heydər Nadirov polis əməkdaşları tərəfindən saxlanılıb. Şalə Nadirovanın sözlərinə görə, hadisədən 3 gün vaxt keçsə də polis tərəfindən ondan izahat alınmayıb. Qadın bu durumdan narahat olduğunu dilə gətirib.